Qəhvə tez arıqlamağa kömək edir, amma bunun üçün ona bir vacib tərkib hissəsi əlavə etmək lazımdır. Lintas xarici mətbuata istinadən xəbər verir ki, qəhvəyə kiçik doğranmış küncüt əlavə etmək sürətli arıqlamağa kömək edir. Bir çay qaşığı küncütdə 42 kalori var. Küncütün tərkibindəki lif maddələrin mübadiləsini stimullaşdırır, kalorilərin yanmasını sürətləndirir. Bununla belə, hər bir orqanizmin yeni qidalara reaksiyasının fərqli olduğunu xatırlamaq lazımdır.